Müasir beynəlxalq münasibətlər sistemində daha tez-tez rastlaşdığımız regional xarakterli münaqişələr, eyni zamanda dövlətlər arasında sərhəd çaxnaşmaları və sərhəd toqquşmaları təhlükəsizlik dilemması nəzəriyyəsini yenidən populyarlaşdırıb beynəlxalq münasibətlər sistemində, tədqiqatlar sistemində. Bununla bağlı beynəlxalq münasibətlər sistemində təhlükəsizlik dilemması nəzəriyyəsi daha çox soyuq müharibə dövründən qısa bir müddət sonra, hətta soyuq müharibə dövründə daha çox işlənən, daha çox tədqiq edilən bir sahədir, bir nəzəriyyədir. Bunu adətən soyuq müharibə dövrü və soyuq müharibə dövründən qısa bir müddət sonraki dövrdə daha aktual bir mövzudur, yəni beynəlxalq münasibətlər tədqiqatçıları üçün. Çünki o dövrdə SSR-i Sovet İttifaqının və ABŞ-ın müdafiə etdiyi iki fərqli ideologiya, iki müxtəlif qütb arasında olan qarşıdurma bilirik ki, dünyanın bir çox regionlarında, bir çox coğrafiyalarında, müxtəlif coğrafiyalarda toqquşmalara, hətta dövlətlər arası və dövlət daxili çaxnaşmalara, təlatümlərə gətirib çıxarmışdı və bu da öz növbəsində böyük regional təhlükəsizlik böhranlarının əsasına qoymuşdu, hansı ki, həmin böhranların bir hissəsi hələ də davam etməkdədir. Bu zaman tədqiqatçılar ona iddia edirlər ki, təhlükəsizlik dilemması nəzəriyyəsi, yəni bunun ilk tədqiqatçıları, əsas tədqiqatçıları Snyder, Vanderbilt və Visser iddia edirlər ki, təhlükəsizlik dilemması nəzəriyyəsi ümumilikdə götürəndə dövlətlər arası və dövlətlər daxili, ölkə daxili münaqişələrə izah edən ən yaxşı nəzəriyyədir və bu bir müddət bu formada davam etdi beynəlxalq münasibətlər. Yəni bütün tədqiqatçılar məhz demək ki, Vanderbiltin və Visserin və Snyderin irəli sürdüyü bu nəzəriyyəni, bu fikri müdafiə edirlər. Lakin 90-cı illərin sonuna doğru artıq biz gördük ki, digər tədqiqatçıları, yəni Pozen və ya da Yonsen və digərləri fərqli bir kontur arqumenti irəli sürdülər ki, əslində təhlükəsizlik dilemması bir nəzəriyyə yox, bir konseptdir və bununla belə bu konsept bütün münaqişələri, yəni region daxili və ya da beynəlxalq münaqişələri izah etmək üçün kifayət etmir və hətta bəzi məqamlarda bu tədqiqatçıları yanlış yönləndirir. Buna görə onlar təklif edirlər ki, təhlükəsizlik dilemma konsepsiyasına və ya da nəzəriyyəsinə fərqli bir baxış açısı gətirsinlər və daha bir müddət biz belə tədqiqatçılar arasında bu bir fikir ayrılığını müşahidə etdik. Təhlükəsizlik dilemması bir qayda olaraq daha çox realist və neorealist məktəbin nümayəndələri arasında daha populyardır. Bilirik ki, məsələn, John Mearsheimer'ın offensive realizm dediyimiz nəzəriyyəsində təhlükəsizlik dilemmasına çox böyük yer ayrılır. Mearsheimer də digərlərinə fərqli olaraq da eyni zamanda iddia edirdi ki, təhlükəsizlik dilemması tamamilə normaldır. Yəni müasir yaşadığımız dövrdə təhlükəsizlik dilemmasının dövlətlər arasında mövcud olması kifayət qədər normal bir şeydir. Baxmayaraq ki, bu böyük təlatümlərə, yəni təhlükəsizlik baxımından böyük təlatümlərə gətirib çıxarır. Eyni zamanda böyük təhlükəsizlik böhranların əsasını qoyur. Bunun olması təbii bir prosesdir və bu qaçınılmazdır. Ümumilikdə isə hazırki müasir akademiyada təhlükəsizlik dilemmasının 3 əsas belə deyək, mübahisə olunmaz tədqiqatçısı var. Bunlar demək ki, Butterfielddir, Joseph Hurstdir və Robert Jarvis'dir. Bu 3 tədqiqatçı belə deyək, təhlükəsizlik dilemmasını yenidən işləyərək akademiyada yenidən populyarlaşdırmışlar və hər üçü eyni məsələdə həmfikirdir ki, bəli, həqiqətən də təhlükəsizlik dilemması demək bəzi hallarda bütün münaqişələrə izah etmək üçün, yəni daha çox etnik, məsəl üçün münaqişələrə izah etmək üçün və ya da etnik və ərazi münaqişələrini izah etmək üçün bəzi hallarda kifayətsizdir və buna görə daha daxili, yəni daxili dinamiklərə, münaqişədə mövcud olan daxili dinamiklərində ayrılaq da analiz etmək vacibdir ki, bütün belə deyək, şəkli aydın formada görmək mümkün olsun. Eyni zamanda Jarvis və digərləri və Butterfield belə də qənaətdədirlər ki,
Təhlükəsizlik dilemması o halda mövcuddur ki, kiçik və ya yəni regional aktorlar, kiçik və ya biraz daha aparıcı regional aktorlar düşünürlər ki, onların sərhədləri bildiyimiz kimi konkret bir təhlükə və ya da potensial bir təhlükə altındadır və bu istər-istəməz həmin dövlətlərdə militarizasiya, yəni həmin cəmiyyətlərin və dövlətlərin sürətli hərbiləşdirilməsinə səbəb olur. Nümunə olaraq da burada da çox biz müasir nümunələrdən məsələn İranı götürə bilərik. Müasir sistemdə İran yerləşdiyi regionda özünü daim potensial təhlükələrdən qorumaq üçün həm ritorik olaraq, həm də yəni hərbiləşdirilmiş hərbi cəhətdən özünü qorumaq məqsədində, potensial təhlükələrdən qorumaq məqsədində digər dövlətlərdən sürətli hərbiləşdirilmədə militarizasiyadan keçir və onun bütün nəzərə alsaq ki, hansı ki, iqtisadi şəraitdə İran kimi bir dövlətin bütün dövlət büdcəsinin böyük əksəriyyəti onun müdafiə potensialının artırılmasına gedir, onun demək hərbi sənayesinin gücləndirilməsinə gedir və bu da eyni zamanda digər məsələn sosial-iqtisadi cəhətdən başqa böhranların yaranmasına, daxildə başqa böhranların yaranmasına gətirib çıxarır. Nəticə olaraq biz həm də onu qeyd edə bilərik ki, realistlərdən fərqli olaraq neorealistlər müəyyən mənada o fikirlə razı deyirlər ki, demək sırf hərbiləşdirilmiş ölkələrdə və ya cəmiyyətlərdə təhlükəsizlik dilemması daha nəzərə çarpandır. Çünki bir cəhətdən onlar razıdırlar ki, bir dövlətin bilərəkdən öz məsələn müdafiə potensialını artırması o demək olar ki, həmin ölkə və ya həmin cəmiyyət ümumi olaraq münaqişələrə meyllidir və bu münaqişələr baxmayaraq ki, regional daxil olmaqla qlobal sistemdə böyük böhranların da əsasını qoya bilər. Biz bununla deyə bilərik, bundan yola çıxaraq iddia etmək olar ki, müasir sistemdə avtoritar və ya da avtoritar idarəçiliyə meylli dövlətlər təhlükəsizlik dilemmasında daha çox qabardılar və ya da şovinist ritorikadan, narrativlərdən istifadə edən dövlətlər ümumiyyətlə təhlükəsizlik dilemmasını müəyyən mənada bir bəhanə kimi istifadə etməyə daha meyllidirlər. Bunun misalları da belə izah etmək. Tutalım ki, A dövləti var və B dövləti var. A dövləti öz-özlüyündə B dövlətinin ona qarşı hər hansı bir demək hücumundan çəkinir və ya da düşünür ki, potensial olaraq B dövləti A dövlətindən bir təhlükədir və A dövləti öz müdafiə potensialını artırmağa başlayır. Nəticə olaraq B dövlətinin gözündə A dövləti aqressora çevrilir, potensial aqressora çevrilir. Digər tərəfdən isə B dövləti A dövlətinin dost dövlət olduğuna əmin deyil və bu baxımdan öz sərhədlərini daha da möhkəmləndirmək istəyir və istər-istəməz daha çox təhlükələ bağlı məsələlərə vurğu etməyə başlayır və nəticə olaraq B dövləti də A dövlətinin gözündə bir potensial aqressora çevrilir. Yəni Jarvisin də və ya da Butterfieldin razılaşdığı bir məqam budur ki, təhlükəsizlik dilemması anlayış olaraq ümumiyyətlə kifayət qədər belə deyək mübahisəli məsələdir. Çünki hər dövlət öz nöqteyi nəzərindən istədiyi məsələyə və ya da istədiyi dövlətə və ya da istədiyi qeyri-dövlət aktoruna potensial təhlükə kimi yanaşa bilər və bu da nəticə olaraq hər iki dövlət arasında böyük və ya da qanlı qarşıdurmalara gətirib çıxarır. Liberallar və neoliberallar isə tamamilə başqa bir fikirdədirlər. Onlar ümumiyyətlə liberal, neoliberal məktəb nümayəndələrində belə bir yanaşma var ki, dövlətlər istəmədən təhlükəsizlik dilemmasını anlayışının qurbanı olurlar və bu da öz-özlüyündə həmin dövlətlər arasında demək qarşıdurmalara, çaxnaşmalara gətirib çıxarır və neoliberallar əsasən inanırlar ki, təhlükəsizlik dilemmasının aradan qaldırılmasının yeganə yolu həmin dövlətlər və ya da iki və ya da bir neçə dövlətin beynəlxalq institutlar və beynəlxalq təşkilatlar vasitəsilə təhlükəsizlik dilemmasını müzakirə edib onun demək əsas problemli mənbələrini aradan qaldırmaqdır. Yəni bu ən ideal variant budur. Təbii ki, biz bunu müasir beynəlxalq münasibətlər sistemində çox nadir halda görə bilərik. Çünki hazırda bildiğimiz kimi dövlətlər arasında əsasən
məsələn Rusiya-Ukrayna müharibəsində misal göstərirlər, misal göstərmək olar və Rusiyanın timsalında məsələn Ukraynaya qarşı olan bu müharibədə belə təhlükəsizlik dilemması anlayışı ondan ibarətdir ki, Rusiya potensial olaraq Ukraynanın və ya da Ukraynanın daxilində baş verən o siyasi dinamikləri öz milli təhlükəsizliyinə təhlükə kimi gördüyündən, yəni əsas ritorika bundan ibarətdir. Ona özünə əsas təhlükə mənbəyi kimi gördüyündən bu sadəcə preventiv bir müharibədir. Yəni, təbii ki, burada baxışlar fərqlidir. Çünki həm Rusiyanın özündə, Avropa və Qərb ölkələrinin özündə, Ukraynanın özündə müharibəyə yanaşma tamam fərqlidir. Yəni müharibə ilə bağlı vizyon da tamam fərqlidir. O cəhətdən düşünürəm ki, təhlükəsizlik dilemması məsələ, yəni konsept olaraq və nəzəriyyə olaraq, xarici müstəqil bir nəzəriyyə olaraq hazırki beynəlxalq münasibətlər sistemində daha aktualdır nəinki digər konsepsiyalar və ya da digər nəzəriyyələr. Eyni zamanda onu da iddia etmək olar ki, əgər biz təhlükəsizlik dilemması məsələsini qabardırıqsa, o zaman nəzərə almaq lazımdır ki, hazırki mövcud olan, yəni beynəlxalq münasibətlər sistemində mövcud olan daha çox BMT modeli, BMT Təhlükəsizlik Şurası modeli və digər modellər artıq təhlükəsizlik dilemması kimi qavrayışların və ya da nəzəriyyələrin onları belə izah etmək və onları tam olaraq əhatə etmək üçün kifayətsizdir və bu artıq həm dövlətləri, həm fərdləri artıq qane etmir və təhlükəsizlik dilemmasında da biz mövcud olan təhlükəsizlik dilemması düşünürəm ki, növbəti illərdə də başqa dövlətlər arasında həm təhlükəsizlik mövzusunu biraz da ön plana çəkəcək və həmin dövlətlərin, siyasi rəhbərlərin, təbii siyasi rəhbərliyin və siyasi establishmentin istifadə etdiyi ritorikalardan, yəni şovinist ritorika və ya daha çox mühafizəkar millətçi ritorikalardan daha çox şey asılı olacaqdır. Çünki bu belə deyək, həmin regionların və ya da coğrafiyalarında taleyini məhz bu şəkildə həll edəcəklər. Thank you.